misiniz? Ben niye bir zeng eləmirsən ki, bir size gəlirik? Ha? Niye sen gelip demedi, bir sənə slatka pişirərdi? Piçonlu pişirərdi? Gəl izləyicilərinə də salamlaş. Ve sen gelip deyirdin bibiyə? Salamlar. Salam bibi, sen bunu da çok istedin. Xanım həmişə yazır, Müslümün bir mahnısını xanada iş görə görə oxuyuram. O biri revan mənə naz eləyir. Daha da alın mədim. Revan mənə naz eləyir, yox, Müsika. Xanım mənim süzəyim. Cəsur, git mağazindən brolini toyuq aldı, dən qızardaq kartışkına. Bəs nə demirsiniz ki, gəlirik? Mən istəyirəm ki, biləm əvvəlcə də. Pirok zat da eləyərdim, piçeyini eləyərdim. Ha, Müsika? Bugün de paltar falan o kadar yudum. Da pollara çatmadı işim. Ancaq yuxarılarda təmizliyik paltar, toz silmək falan. Belə. Yeməyim də bu vaxta qaldı. Raf bayaq yazdı, çörək alım. Hə, gəlir hənir. Tez tələsib onu pişirdim ki, Raf uşa gəlir. Qreçkamız da var. Cəsur, dur. Ənvə paltar gün git mağazına tez. Söp qaynasın. Bunlar ne oldu bunlar? Bunlar sladkı siz gelmezler. Bu da sizin sevimli gelinimiz. Bir hanım yazmıştı ki, Asma maşallah güzeldi. Hem anasına, hem mamasına, hem nenesinden götürüp güzel kız olacak. İnşallah bütün kızları hoşbəxt eləsin. Baxın, belə şirniyat alıb Müsika bibisinə. Bibisinə alıb, yoxsa Cəsura? Revana, kim alıbsan? Sizin için ne kubanılım? Belə sladkı alıblar, bir de buluçkaları alıblar. Sağ olun, payınız çok olsun. Ha, gel. Dur. Kim? Zine Kubadolum. Ben. Kız hana. On zdarov olsun. Umnitsa mine. Nuray, ışığı niye kanom yenirsen? Böyle demişim hiç vaxt böyle zayıf koyma. Göze ziyandı. Vı zdarovasya toşı? Salam. Zine Kubadolum. Ne iş görsen, ne oxuyursan Nurka? Apeci angliski. Ha, oxu. Raf geldi deyəsən. Raf içeri giren... İndi bu stolu ortaya qoyaq. Sonra kompotları qoy. Ha, anar orada namaz qılır. Git ki, kompot gətir 2 dənə azda. Hə də, hə. Hətta 2 dənəsini gətir. Krasavitsan, ay krasavitsan. Nənə niyə gəlmədi? Kəş nənə də gələr. Da, Esma. Nənə ilə gələrdi, deməli, yox, yox. Bilirəm, işi var. Yoxsa gələrdi nənə də. Eybi yox. Müsinkam gəlib. Qurban olduğum gəlib. Kristianov, Surfi. Ay, can. Kristianov, Ronaldo. Ha, Revan gəlib uzanırsan burada atam. Şaxlar da burada oynasınlar. Sən də uzan. Xoşlanmır da Esma. Görə indi uzanar mı? Sizlə oynayar burada. Belə 2 dənə toyuq aldıq. Raf dedi ki, setkan arasında kebab eləyik də. Qızartma yox hanımlar. Belə elədim Müsinka üçün. Müsinka da bizi girə gəlib. Xəbərim oldu. Bunun üçün yaxşı nəsə pişirəm. Deməli burada duzdur, istiyotdur. Bir də duruyaq. Başqa heç nə əlavə etmədim ki, yəni qızarıb yanmasında qoy yavaş-yavaş pişsin. Pişməyinin qızartısı olsun. Nə də Esma? Nə şikayət edirsən? Yandırdın mı? Qalıraq. Apa de, düzəltdim da. Duz, istiyot, duruyaq. Başqa işinə vurmadım. Soğu dursun da belə. Ha, belə dudları da götürüm. Sənə bibi qurban, ay Esmuş. Ha, sinif yoldaşım uşağı Şəbi. Kebabımız da belə pişdi xanımlar. Nətər oldu? Yaxşıdır? Hə, yaxşıdır. Gidə süfrəmizi açaq Şəmi. Bir dən bu qaldı, bir də yeməyə də qoyum. Orada çıxdı? Hə, orada çıx, hə, bura rahat deyil. Onu gidişim, aparaq. Dən şəkilini də qoy çəkim. O bir turşular apardın, qoydun Jenuray? Hə. Gidək də.
Revanın sifarişləri gəlibdir. Revanın raspakovkasını gəl. Revanın maşınları gəlib. Bu da Musinka. Mama. Ha. Petroşuna, Petroço vardı kino ilə Petroço. Elə raspakovka başladı. Raspakovka başladı. Bu məncə sanuzeldir məncə. Məncə sanuzeldir. Rav deyir ki, tayındır. Mən soruşdum, dedilər Almanya'nın. Deyilər. Əsmə, görək bu hansıdır? Hangisidir bu ya? Hangisidir bu? Hə, bu mən. Rebas sevinir. Aparın oynadın onu. Çırt, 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 çırt. Görək, bu hansıdır? Hansıdır, Reva? Bu hansıdır? Yox, kalaskadır. Bu kalaskadır. Sanuzeldir? Qoyacısın, ata, görək, bu hansıdır? Hə, kalaskan belə yekə təkərləri yox idi. Gət, görürüm, Rav. Yox, axı, kalaskadır. Kalaskadır? Rav, kalaskadır. Mənə çevir. Rahat bu kalaskada xırab. Sanuzelin ortası başqa cür idi. Bu kalas bu həyət üçün olandı. Nə var ortasında? Bu həyət üçün. Yox, bu həyət üçün olandı. Sanuzel başqa idi. Yox. Sanuzel elə bir dəridən idi. Dəri idi. Bu parça kimidir? Hə. Bu həyət üçün. Bu həyət üçün olan kalaskamızdı. Bu nəyin gəldiyi bu? Yox, elə vacibdir. Nə tər şeylər dəyəxlər. Onsuz da bunu işlətmirəm ki. Burası açıb baxmaq üçün, bir də videoya çəkmək üçün qızlar istəyirdilər ki, şəkilini atarsan sevinç. Qobun şəkilini belə çəkeyim, Rav. Onlar nədir ki? Onlar nədir? Hə, bura bağlanmaq üçün, hə? Ayaqlarını tutmaq üçün. Hə. Bura bağlanmaq üçün. Yaxşıdır, hə, Şəmin? Qişək kalaskadır. Qobunlarda hər şey qaydasındır. Bir dənə şəkilini də çəkim, Rav, bunu. Sən yox da, çəkdim şəkilini. Müşikon səsini aşağı elə, bir sənə qurbanam, müşikon səsini aşağı elə. Apar elə yıx, o biri evə qoy, dursun, yayda istifadə edəyərik. Bir dənə ev üçün olan qalsın. Görək ona yavaş-yavaş Revanı ona örgədək. Рева, что я смотрю? Не надо, играйтесь. Рева гуля-гуля отчурсун в коляскасына. Хе, сейчас вот таки гуля-гуля, рахат отсун. Хе, Ревашка. Это бізе келенді, хе, бізе келенді. Она гельмі чок, вахтнан верер. Бізе келенді, амеша кефир. Хе. Фюсат олур, да баш қаршыр, біз отырлық сөйбәт едерік. Да, әліні алыр телефону. İndi səninki deyir, sənin telefonu deyirsən, hə? Nədir, Rav? İndi o biri pakovkası gəlsin Revanın. Podarıq studiyo, nə deyir? Podarıq studiyo, hə? Polici cista. Podarıq studiyo. Podarıq studiyo. Bax, qayınqan, yan. İki dəyə oxudum. Nuray, nə pis oxudum? Orada oxudum, orada nə yazılıb? Qayınqan? Yox, xarada. Medisa, medikal. Kitaydı, atan bir kitayındı. Kitaydı. Hı. Bu kitaydı. Adından belli. Bax, Şəmi, telefona bax. Bu otaqda çəkdi şeyləyəndə həmişə belə olur. Sizdə də olan denən şeydir. Nəyimiz var? Qonşular köçdü, hə, Reva? Qonşular köçdü, Reva? Bax, qeylədi kalaskan. Şəmsən deyil, örgəş, bax, altda onların qonşu var. Tak qeyləyən kim deyilər? Qonşular getdi, əs, mamu, silom eləmə. Amma bizdə qonşu yoxdur. Kimi üçün olan da bacı? Hə. Təkərləri belə yekəkdir, o birisi başqadır. Buna da baxaq. Hə, Rəbaş.
Çinmək üçün biz deyirik səndən. Bu çinmək üçün deyil əslində. Bu elə primus sanuzeldir. Vso. Amma bilmirəm. Elə səhnə olar. Dəmirlərinə ziyan olar. Şəmin necə alıqalı yox. Hə? Kreslosunu qoy. Hanı kreslosu? Aç da. Aç onu. Hə? Oturacağının əsas o yerini aç. Şəmmi də göstərim. Ortada belə hissə açılır. Elə bir kojunu kimi. Dur, əl vuruna Şəmmi. Elə bir koja kimi mənə gəldi orada. Hə? Bax, Şəmmi. Buna bax, bunun ətrafın əlindəkinə bax. Ortası bax, elə çıxır. Ters qoydun, Raf. Ters qoydun. Raf, ay Raf, bu yana fırlat. Hə, elə bir, bax, belə olmaz, elə kalaska kimidir də. Əsma keç səyyar kameraların qarşısından. Yaxın gətir, Raf, mən duram, rəvana görə dura bilmirəm. Orada, Nuray, otur qardaşın yanında, rəvan otursun, otur rəvan yanında. Bura orada başqa cür açıldı. Altına qoy. Hə, deyirəm axı mən onu axtarıram. Bayaqdan ki bunu iki yerə bölmək istəyirəm. Hə, burasında da ayırır. Hə. Aşağıdan rab. Aşağıdan qoyur. Desən mən çox bilirəm. Nəysə ki belə bir şey. Amma yavaş-yavaş sorulabər var da. Yəni, xanımlar kimin ki ehtiyacı var belə bir arabaya. Baxın, belə. Ortası belə götürülür. Bu Azərbaycana ilk dəfə gəlib də belə dövlət səviyyəsində. Belə bilmirəm, indi öz əldə kim ala bilər, mən onu bilmirəm. Amma belə ilk dəfə gəlib. Ayaqların da yeri baba burada var. Ayaq qoymaq üçün. Niyə fırlanıb gəlmədi? Niyə belə dayıraq? Bu belə fırlanmadı. Fırlanmadı, yox. Bərkdir. Gəldi. Belə. Yığırsan, bu şəkilini çəkim sonra yox da, alar. Ha, bu elə şəkilini çəkim. Burada götür, dən şəkilini çəkdim. Evinkini də quraşdır, evinki ürcü qalsın. Muşin, kon səsini aşağı elə. Yavaş, əlinə arasında qalır, ayıraq, yavaş. Ya, mama səsə qurban. Почему такой недовольный, а? Почему такой недовольный? Не наразы санарева? Мама гурбан olsun gözler ve kaşlar va. Ha? İşte acıklandırsam seni. Neyle vurarsam beni? Acık otur ki gel yanımda otur. Niye sen oturmursan? Beni niye Nuray'a koymuşsan? Nuray da güzel kızdı. Bacı da bacı. Bacı. Olmaz bacıyla oturmak. Ha, yaxşı geldim. Nuray dur özüm oturum. Dur. Kaying, maying. Bunun dəmir dömürü çox idi. Maşınımız çıxdı. Bir qəşəngdir. Bunun razmeri iki cürüdür, Şəmi. Dedi 36, dedi 38. Bu dedi 36-da orada var idi. Dedi hə elə olsun, yekə olmasın. Rəvan özü balacadır axı, çox boş olmasın. Yaxşı, səni demirəm, başqa rəvan deyirəm. Başqa rəvan var. Yaxşı da mama sənə qurban olsun. Hə, ən birinci rəvanda var deyir Şəmmi, sarılı qırmızı yanındadır o kalaska.
Ondandır. Öyle bir rahat idi. Bu gelirim balacıl. Yaxşıdır. Balacıl mağa yaxşıdır. Revan elə mi yekədi? Revan da balacadır. Bu deydi jurnalin üstündə. Bunu yavaş yavaş hər detalını elə düzəlt raf bərkid. Gözdən heç nə qalmasın da bu qalır istifadə olunmalıdır bunu. Ha, qara var böyründə. Revaş, revaş, ay revaş. Mama sənə qurban revaş. Revaş, revaş, ay revaş. Revana rahat olsun, bu rahat. Ona görə gözlədik. Bu həyat üçün açıldı ye birinci. Qabaq mən getdim də dedi ki, həyat üçün olan kimi də elə evinki də onlandı. Ev üçün olan eləsi var. Ona görə mən onu götürmədim. Gözlədim ki, bu gəlsin. Dedi ki, dedi getdim də dedim ki, dedim mən beləsini istəmirəm. Ortasında deyirəm, revanı tutan üçün kənarlar deyir. Ondan indi yoxdur. O dekabrın axırı olacaq. Ona görə mən dayandırdım da götürmədim. Onda dedi, sanuzel da gələcək. Bu siz istədiyi vizən də onda gələcək. Şəkilini mənə telefonda orada ki, göstərdi ki, beləsi gələcək. Dedim, hə, bax, mən bundan istəyirəm. Mənim uşağım yəni öz otumur da. Yana düşə bilər, sürüşüb qabağa düşə bilər. Ona görə gözlədik. İstehsal tarixi də bayaq karpka vardı. Onu da görmüşdüm. 17-si dekabrda düzəlib. Həqiqətən görsən dekabrın yanı sonları. Amma gəldi yanvarın axırı da Şəmi. Fevralın 2-si götürdük biz. Biz fevralın 2-si götürdük. Fevralın 1-i getdim, gəzdim. Dedim sənə. Fevralın 1-i getdim. Gün ortadan sonra. Getdim saat 4-dür də 5-ə işləmiş çatdım ora. Dedilər ki, da yəni o çit götürməklə sən deyir onu gözləmə. Saat 6-da sistem bağlanırdı. Yəni sizə çatmayacaq. Burada nə bu da millət var idi. Nə qədər adam var idi. 10 dolların çoxu qalmadı da elə bil. Aynı ikisində getdik. Biz ikinci olduq. Bir dənə ata var idi. Hə, 8-də evdən çıxdıq. Bir ata var idi. Deyir dünən mən nə qədər oturdum. Axırı mənə o çit çatmadı. Sistem bağlandı. İndi gəlib birinci oldu. Biz də ikinci olduq. Ata quraşdırsın, sonra hazır halını çəkərik. Hə, Rəvan, bu ata quraşdırsın. Oturuşa bax, Şəmi, əlin biri bey başında. Oturuşa bax. Çay gətirir, Müslüm. Ata deyir, çay gətirir, Müslüm. Deyir, yox, hala. Deyir, ləbləbiz. Sən nə deyirsən, atam? Müsünka, ləbləbi. Müsünka. Müsünka. Tortla çay, Müsünka. Bir sənə qurban, bir sənə qurban. Baxım. O bildi, hə, o belindi. Bunun çox belə xırdalıqları var. Düzgün düzəltmək lazım. Lazım. Revanın velikidir. Tamaşaçılar. Sizə qurban olum. Uşaq kimi? Diş həkimi. Diş həkimi də uşaq. Uşaq diş həkimi. Kim? Əsmə, sən? Olmaq istəyir? Mələcət. Eləcək həkim olacaqsın. Əsmə. Zuhəyəkim olacaq yəni. 50 manat. Ha, əsas odur. Qiyməti də biləşəmi? Həqiqətən elədir. Ay, sənə qurban olum. Ay, əsmur. Revanın raspakovkası oldu. Ata görək quraşdıra bilirmi? Mənə deyilər. Papit, papit. Bu bizim uşaqlığımızın papitidir də. Papit deyilir. Uşağın üzünə dəyməsin. Başqa papitlər var.
Yükçe böyle bakalım. Ben patlatmayayım. Ben çıkınımda görsün de bezenip geldim. Bezenip de. Hücran hala çalıp geldim. Bizim hala. Hayal. Bizden de böyle brasleti. Takır çıkartmış. Дорогой он тебе, Эсмуш, да? Еще упаковка или пятница, пошли, да? А вот кельмиш, чем мы? Кичем это, да? Bir tane Arın dostu gelmişti. Adı neydi o kişinin? İntikam gel. Altı bazar konaklı olmuş. Hemşe konaklı olur. Revan konak. Necesin? Kızlar ne inir sen başıma yığışıp? Ay Revan. Papit oynuyorlar. Revan deri görüyor bu ne çırt çırttı çırt çırttı. Bunlar benim başımı beynime apardı. Biri Revan'ın kalaskasına ter yığılır. Taptın anne. Ha, deyirəm də mən şəmi yox. Hə, mən görmüşdüm axı. Necə mən yadımda yenə qaldı. Mən diqqətlə baxıram ki, sonra yığanda çəpir, sonra da utandım çəkməyə adam yandakı yığılı halını çəkmək istədim, amma utandım çəkməyə. Ki sonra bizə çətin olmasın. Burasında söküntü var biraz belə. Bu qaldı bir məsələ. Sizin əyildi beli. Hı. Ha, sarası. Necə? Ayağıdı. Ay Revan, nə uğurlamısan? Nə uğurlub mənim oğlum? Çox idin Revan. Ha, belə bu ən belə Revan heç vaxt belə çox belə figurna kolyaskası olmayıbdı belə. İşi çoxdur bunun. Bu haradansa belə bağlanacaq. Bax, təxmini belə. Boy ayır evvam. Bax, bunlara görə deyirdim. Mən bu kolyaska, buna xüsusi kolyaska deyildi. Bir də kəməri də var. Onda sinəsinə keçirilir. Sinəsinə keçirilir. Neçə yaşında qalacaqsan, Əsmən anas? 13? Bizim yox, qubanı var. Mən belə 9 yaşdan qalmaq lazım deyil. Sizə qurban olum. Uşağı boğdular. Revan, ilə qəşəngsən Revan. Nuran qıcındasan belə. İlişkinin görünürsən adam. Sizə qurban olum. Şəhəl buna bax. Qıcı bala deyil. Bil, hə, bacının qıcına qoq, başına. Amma acıqlıdır özü də. İş də acıqlandırsam səni. Nə ilə vurarsam? Nuray, yorulmadın qızım, o nədir? Mən fəllərim. Sən yoruldun Əsmə, barmaqlarınca yoruldu, hə? Yoruldun? Düşdüm. Bax, belə az paskaylar səndə. Hə, yaxşı, çıxardarım evdə. Nərə bu dəşəcək? Əl qaldırmaq üçün, bunu çəkdə bəli. Bunu çəkdən sandaşa bu. Yaxşı. Bunu dəyişərik. Bunu da dəyişmək lazımdır, onu da bu üçün. Hə, dəyişərik. Belə hazır dur, şey. Bunların biri yadmadı ki, torumuz idi, biri də kolyaskanı da açmaq üçün idi. Bə niyə işləmir ayraq bunlar? İkisini birdən yəqin eləmək lazımdır, elə? Eləməm. Acı torumuz, torumuz özündə deyiləcək, nəsə? Tormuz nə tərdir? Bunda nə tərdir tormuz deyirəm? Tormuz mu? Tapmaq lazımdır, araşdırmaq lazımdır. Bunlar nədir, bunlar? Bu əyaqdır, yox, şəmi. Bunlar əyaqdır. Bəlkə birini sıxan da tormuz olur. Ya, onun bir tormuzdur. Bə niyə ki?
İstersen bile uzaklı vəziyyətlərə qoya bilərsən. A, turmuz məncə özündə də deyib, burada da prosto bunu belirlə. Hə, turmuz. Bilmə, çox şirin. Bə, belə, gördün, mən tapdım. Mən də bir şey tapacım, deyirəm, mən tapdım, yazı səhərdən yığır. O, bizimdən çox rahatlanır. Çəkdim, belə. O, şu qalq oldu. Bizə uca hazırdı da yığıldı. Bir dənə orası nədirsə? Əyəqi buralara dəyə bilər, əyəqin incidə bilər bu dəmirzə. Onu dəyişəcək, onu düzəldirik. Musi, kata sənlə də atam. At onu əlində kimi. Buna telefonu. Haşan gəldi Rəvan. Hərə bir səs çıxardır ki, Rəvan ağlanmasın. Gəşəkdir Rəvan. Hə? Gəl, sürək, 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 getdi, bip-bip, bip-bip, Rəvan gəldi. Ay, şeynə qubam, əyəvən gəlib ortaya girib, belə. Sənə qurban olum, ay, Rəvan. Sənə qurban ol. Bunun cibi yoxdur, öbürlərinin cibi olurdu. Uxarı elə də, Rav. Elə görək nətərdə onda. Əlbə belə çıxart burdan belə mama. Rəvanın taxtı. Rəvanın taxtı. Bir kravatı var. Qışqırıb ağlamaq istəyir. Anar güldürdükcə gülür. Hə, Rəvan, xoşun gəldi. Müslüm, sür Rəvanı, Müslüm. Müslümün də qalıncı var. Rəvan, sür Rav. Rav görə sür bilamcı. Bu da qubun oğlum. Geşəkdir. Geşəkdir. Mama sənə qurban, həm qışqırmaq istəyir, həm gülməyə də tutur. Anaya bax, anaya bax, düz otur. Gəl, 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 əl də hazır, gəl. Ay, Allah, qorubqaymış. Gəl, xoş gəldin, xoş gəldin, xoş gəldin, mama sənə qurban. Xoşun gəldi, Rəvan. Hə? Ağlamayacaqsan ki, bu kaleskada. Geşəkdir, Rəvan. Yox, gedi Anar yanına, gedi. Anar çağır, Sirenanı çağır, Anar. Gülür. Gülür, Anar eləyəndə gülür. Bunlara bax, ay Allah. Qalışları da var. Rəvan. Getdik, getdik. Getdik. Aa, kəmər nə tər istifadə olunur, arkadaş? Bir dənə bu qaldı. Düz otur, yaxşı, geşəkdir. Valla geşəkdir, kaleskan geşəkdir. Görə, bunlar haralara keçir. Bax, burada bir dənə yer var idi, bax, bura. Bax, bura var. Sonra baxar, valla, düşürdə, istəmir. Əsəbləşirdi, narahat oldu. Güldürürük, gülür. Vav, vav, anar da nə tər elir? Vav, vav, vav. Ay, sənə qubun oğlum, geşəkdir. Yaxşı, sabah başqa cür oturarıq, sabah geşən götürarıq. Ya görüb. Təkərən də üstündən klöpü çıxardaq, cır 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 eləyir. Anan, Sirenanın elə onda xoşu gəlir. Ey, atdım sənə qurban. Hə, davay. Mən eləyə bilmirəm, hə, Rəvan. Daha yaxşı eləyir, atamsan. Yolda çəkin, yolda çəkin, yolda çəkin. Hə, indi Sirena, indi Sirena. İndi Sirena. Sirena sözünü dəndə oca gülür. İndi Sirena anar. Gör dayısı nələr bilir Rəvan üçün. Qurban olum sənə. Bir həftə bizdə qalın kaleski öyrəşdirək Rəvanı, nə olar? Öyrəşdi də o şey.
Reaksiya verir her söz anlar. Dil çıxardır polislərə. Yine kupon oğlum. Atam, sen sağlıkla otur. Acıqıb dur, başka sözler. Ancak sirena gözlüyor, küstranlar. Davay sirena, sirena başla. Gülür. Başa kaldır. Dayısını sirenasını xoşdurum, Uyska. Partladın sen. Dayı başka cür eləyir da. Hə, söyle bak. Söyle bak. Düşeyen kalaskadan yığan otağı təmizləyək buraları. Raf, bunları da biraz sıxlaşdır ki, ki boşdur, belə düşür bu tərəfə. Hə? Yandakıları. Bunu sıxlaşdırdım, bu hə. Bu biraz boş kimidir. Yox, çox sıxılmaz, yox. Deyirəm, biraz da oyan olsa. İndi yemək də bunda yiyəcək istəsək biraz aşağı eləyərik, hə? Hə, Rəman, da bunda yemək yiyərik, bu kalaska yaxşıdır, hə? Bu aşağı yuxarı olur. Yaxşı mamanın ürəyi? Yaxşı mamanın həyatı? Dur, Şəmi, gidik çay içək, dur, çay qoyaq. Yeməm, gözəlim. Mama olsan da derdi, durun gedək, durun gedək, yatmaq vaxtında, durun gedək. Gel ha, nənəsi, nənəsinə deyərsiz Şəmi. Qoy sevinsin, balasının kalaskası alınıbdır. Qoy sevinsin. Sür Müslüm. Müslüm, sür. Sür, sür, sür. Hə, rahatdır. Getdik. Ne geçen? Sen ölüştüz. Sen için astreniyası olanda oturacak burada. Astreniyası olmasa hiç yerde olmayacak. Bak o kalaska bundan enlidir. Teker özündən də fırlanır. Başa düşdün? O elə bir yerində durub. Görürsən? Hə. Onu özümüz fırlatmaq. Amma bunu burası rurla fırlat, fırlanır. Fırlat, musik. Fırlat. Musik, fırlat. Bax, Şəmi. Şəmi, bax. Anların kurtkası budur burada da. De. Kalaskan üstündədir. Allah. Elə konuya qoy. Yeni bir gündən hər birinizə salam, əziz izləyicilərimiz. Bugün səhər istədim indi Rəvanı sizin üçün kalaskada çəkmək, amma çəkə bilmədim. Rəvan heç oturmaq istəmir bu kalaskada, xanımlar. Qəribə durur. Hə, axşam dayısı gil buradaydılar. Hə, ana biraz güldürdü, uşaqların səsinə, küyünə biraz güldürdü, yelədi. Bu nəsə yaxşı düzətmək lazım. Bu aşağıdır, bu yuxarıdır. Düzətmək mi lazımdır, yoxsa özüm eləncidir. İndi baxar hələ. Hələ elə belə oturtmaq istədim, oturmadı Rəvan. Belə oturduğunda ağlayır xanımlar, örgəşə bilmir. Belə, baxın bu kalaska, görsünüz, baxın bu hissələr var. Rəvanın tam belini, bədənini tutur xanımlar. Amma bu Rəvana yekə idi, həmişə aşırdı bir tərəfinin üstündə. Əsas da bu tərəfə Rəvan belə yıxılırdı. Çox vaxtı belə, görsünüz, bu burası belə, çünki bu yana yıxılırdı. Bəzən olurdu, gətirirdim böyrünə, paduşka da salırdım ki, belə Rəvanı sıxsın da. Yəni, Rəvan çox belə bu yana aşıb yıxılmasın. Yıxılardı, başı gəlir, bu dəmirə dəyirdi. Ona görə həmişə bura paduşka qoydum. Bu Rəvana boş idi, yekə idi xanımlar. Amma yenə, indi də bunu istəyir xanımlar. Mən də oturtmaq istəmirəm buna. Deyirəm, tərk etdirim. Vaxtım olduqca oturdum ona. Belə özüm sürüm, danışdırım, örgəşdirim yavaş-yavaş. Uşaqların vaxtı yoxdur dərsdən. Ona görə desəm eləyələr, amma istəmirəm eləsinlər. Gördünüz də, axşam hər cür bunun belə ayaqlarının yerləri var. Prosta Rəvana heç ayaqlarını Rəvan elə diriyib qoyan uşaq deyil də. Rəvan yerimir deyə, ayaqlarını dirəmir deyə heç. Fərqi yoxdur Rəvan üçün. Bunu biz axşam eləbildik belədir, xanımlar. Belə durmaq üçündür ki, yəni ayağını bu yana aparmasın deyə. Yox, səhv düşünmüşük. Bu elə sonra mən tapdım bunun yolunu, belə elədim ki, dedim, hər haqq bu yəqin bu cürdür ki, ayağını belə sallayanda ayağı buna sökənsin də belə dursun, yorulmasın. Bunda da mən bir şey tapdım, buz havası qoydu. Axşam elə baxdıq, deyəsən, bunun öz eləncidir. Baxın, bu ayaq uzundur bir qədər, bu yox. Bu yuxarıdır, bu ilə bil aşağıdır. Baxın xanımlar, bu o xardan heç yerdən bir regulirovkası yoxdur, yəni beləncədir.
Hətta baxın, görürsünüz bu hissə var ha, bax bu hissə boz yeri, biraz uzundur, baxın. Görürsünüz? Amma burada yox. Yəni bilmirəm, bəlkə də bu belə yığılıb içinə qoyulub. Bu 36 nömrəli kolyaskadır. Bir də 38 var idi da. Bundan dedi böyük. İndi sizin uşaq neçə nə boyda? Dedim yox, elə bizə beləsi yaxşı da. Bundan böyük yox. Deyirəm bəlkə elə upakovka olunanda bu 36-38 razmerin ayağından 36-nı belə qoyublar. Nə bilim, da bilmirəm. Onlar hayvan ayaqlarını bura qoyub dirəmir. Bir də bunu dəyişmək üçün gərək götürəsən, gedəsən, orada soruşasan ki, bu nəyə görə belədir. Onlar da deyək ki, yox, elə bu papkovkanın içindəymiş belə, yoxsa dəyişərlər, dəyişməzlər də. Elə də vacib deyil, çünki onlar hayvan ayağını elə içinə qoyub rahat oturmur da, belə ayaqlar elə sallanır. İkisini də gətirir, bura qoyur elə. Hə, bax, bu yaxşı bir şeydir. Rəvanı bu elə bil, özəl uşaqlar hansılar ki, belə sürüşüb yıxılırlar da, özlərini tuta bilmirlər. Elə bu rəvan üçün yaxşıdır ortada ki, yıxılmasın belə ayağının arasında. Çünki rəvan özə ayağının üstünə qoymağı xoşlayır da, belə. O ki, uşaq hərəkət etmir, illər keçdikcə, elə bir ki, ayağının üstünə çıxır da belə uşaqlar da. Ona görə idman, masaj, üngür var, özüm bacardığım kimi evdə eləyirəm. Hay can! Hə, özüm bacardığım qədər eləyirəm. Lap da belə pis olmasın da ayaqları. Belə, bu da ortada olmağa yaxşıdır ki, ayağının arasında olur belə. Bu da belə kürəyini, belini tutur. Yaxşıdır, yaxşıdır. Hər şey yaxşıdır. Prosto oturmaq istəmir xanımlar. Bir də bax, belə bir parça qoyacam. Oturanda düzdür. Bunu belə qoymayacam. Nə qədər olmasa bilirsiniz də, yəni bu bez taxır. Özü də özünü belə yıxmağa çalışır da rəvan. Belə qabağa gələn uşaqdır. Ona görə üstünə belə parça atacam. Ha, bax, istifadə edəndə. Baxın belə. Ki o bulanması nə qədər olmasa, nə qədər təmiz saxlamağa çalışsam da, amma yenə də bezdir ki, bezdir də. Bezdir də. Baxın, belə bir şey eləyəcəm. Üstünə qoyacaq. Bezdir də. Həm axıda bilər, həm nə qədər olmasa bezdir də. Bunu da üstünə salırdım. Parça həmişə. Çünki yumaq olmaz bunları. Siz necə? Bax, bu kolyaskaya bənzər. Rəvanın birinci kolyaskası var idi. Qəşəng idi. O da baxın, belə buna oxşar. Düzdür, bu qədər buralarda belə texnikası yox idi. Belə mexanizması da belə açılan, bağlanan bu ayaq hətta belə yuxarıda qalxır, görürsünüz belə. Hə. Amma yenə də yumuşduq biz onu, çıxardıb həyətdə yuduq, şampunladıq, suyla, bol suyla, şlankla yuduq, qurutduq, xarab oldu, şişdi, yaxşı olmadı. Ona görə gərək təmiz saxlayasan, bunları da elə çıxartmaq istəmirəm, durub da burada. Çünki siz yemək nəsə yedizdirəndə vurur, tökür, özündən asılı olmur da, yəni qolunu qaldır, o tökmək üçün vurmur da xanımlar, o əllərlə hərəkət eləyir, o spesial onu yeməyi vurub tökmək üçün və yaxud nəsə məni vurmaq üçün eləmir də. Hərəkət edəndə dəyir qaba, tökülür. Ona görə hələ ki, durub, hələ ki, çıxartmaq istəmirəm bu salafanlar durubdur da, belə. Başqa nə demək istəyirdim? Baxın, rəvan kimi uşaqlar, bu uşaqların həmişə belə, onların bir ayağını o bir ayağın üstündə qatlamaq olurdu. Həmişə onlarda əzələ yığılırdı ya. Bir ayağı bir ayağın üstünə qaldırmasın. İndi baxın, qarşısında baxın, belə görsünüz, kəmər də eləyə bilər ki, yəni oturandan sonra ayağın üstünə belə bağlayıb, bunu da bir keçirməyə də. Rəvana bayağı oturtdum, elədim, bunu prob eləmək üçün də, yoxlamaq üçün. Nasıl yoxlamağa da imkan vermir. Ağlayır ki, məni buradan düşürd, özünü sıxır, bədəni rahat oturmur ki, rahat yoxlayasan, baxa, sən nə üçündür? Sənə qurban olum, rəva. Hə, belə xanına, bu da belə bir kəmərdir. Sonra, baxın, görürsünüz, bunun təkərləri, qabaq təkərləri belə fırlananadır ya. Belə, baxın, amma bu elə deyil, axı, bu elə belədir. Görürsünüz, bunun özün qaldırmalısan, fırlatmalısan, yazıq, təkər də, baxın, yatıb. O birisi də bu da. Belə, doldurmaq olur, nasosuna, prosto, elə bilim ki, çatı var, tez boşalır. Onun təkər tez boşalır, yaqın deşiyi var. Amma bunda qabaqda baxın, beləsi var deyə hasandı belə fırlatmaq. Özü elə yüngül gedir ki, elə bir yüngüldür kolyaskası. Kəməri var, bu kəməri də ehtiyac yoxdur. Rəvan oturanda oturur. Kəməri bağladım, bu kişi ağladı ki, mənə niyə bağlayırsan? Prosto yoxlamaq istəyirəm necədir də. Bu qollarından da elə bil, qoltuğunun altından bağlanır xanımlar. Yəni, qabaq vardı kolyaskada, birini bura keçirirdin, birini də belə aşağı bura, yəni o pişi bədəni tuturdu. Amma bu yox, bu qolunun altından belə bu yandan, bir də qolunun altından, haradasa o da aşağıdadır. Baxın, görürsünüz, yalnız qol hissələrdir. Bir bağlancı buradadır, bir bağlancı da buradadır. Yəni, qolundan bağlamaq üçündür də, qoltuğunun altından iki tərəfli belə. Amma öncəkilərdə biri burada olurdu, kəmərin
Bax, bağlanıcı yeri. Bir de burada aşağıda olurdu ki, tövbədən tutmaq üçün. Belə çox yaxşı kalaskadır. Mama, sənə qurban, ikisi də qalıb ortada belə. Belə xanımlar. Başqa nə deyim bu? Bunları da ikisindən eyni zamanda tutursan, aşağı edirsən, açmaq olur. Tam. Bunu da tormuzu burada özündən də bu tərəfdəndir belə. Amma qabaq ki, belə olan kalaskanın. Baxın, belə tutan yerinin biri tormuz kimidir. Ona görə mən elə bildim, oradan da tormuz. Yox, tormuz da buradandır. Baxın belə. Baxın bu mexanizmdir belə. Bilirsən, kalaska aşağı gəlir. Bunlar da bilmirəm, nəyə lazımdır bu ayaqlar burada. Belə. Uşam, ana güldürdü biraz. Biraz oturdu. Belə. Bu da rəvan arabaları. Görürsünüz, bu biraz daha yığcamdır. Bu çox rahat olacaq rəvan. Rəvanı tam belini tuturdu o hissə. Yaxşıdır, bel içinə yerləşir. Qollarını da bunun qırağına belə çıxardıram da. Belə ki, rahat otursun. Burası ağlayır, özünü sıxır deyə başa düşmək olmur da. Bu yazıq neçə əldə işlətdik. Bu rəvana çox yekə idi. Belə. Bu kimdir? Bu oğlan kimdir? Anası bu oğlana qurban olsun. Kimdir bu oğlan? Üstü niyə açırsan, atam? Evimizdə yaxşı istidir. Köynəklər də qalındır, çox istidir. Ayaqlar da belə ədyalın altında şey olur. Niyə bezib atmısan? Tərliyir ayaqları. Nəmli olur. Həmişə iki dənə şalvar giyindirərdim. Bu il bir dənə şalvar giyindirirəm. Xalalar, evimiz çox istidir. Sənə qurban olum. Xalara salam deyirsə, sabahınız xeyir. Biraz ağladı, otumadı. Sədim, rəvanı kalaskada çəkmək sizi. Yaxşı. Pis kalaskadır. Rəvanı qoymaram onun içinə. Köhnə kalaskamız yaxşıdır. Hə, rəvan? Tardını almazın. Get həzdən açıq. Hə, başladı. Əsr namazı yazıldı. Namazın qılma qaydası. Qılır oğlan. Qılır, qaqaş qılır. Heyatı! Hə, belə bugün dedim səhə biraz kalaskalarını çəkim rəvaşqanın. Rəvaşqaya qurbanlım o biri iki dənəsində belə elə bir yerimiz yoxdur. Apardıraq bu təzə tikilən evin içində iki dənə karupqaları da qoydu onları. Hə, belə. Belə. Belə rəvana qurban olun. Baxın, əl qalxır. Orada nəsə olanda götür, atır. Belə çaşqa qoysan içində su. Götür bu çaşqanı, aşırdır üstünə. Telefon elə orada olanda əlinin altında. Telefonu əlinə alır, çiğnir. Bu köhnə telefon, elə bax bu. Burası düşəsini dəyişdirdim də. Qıraqları dişləyirdi, əlinə keçirdi. Götürür, dişləyirdi, ağacına aparırdı. Bu nə qurban olun. Bax, bu əl oğru əldir. Bu əl hər şeyi oğurluyur buydan. Burada banan olur, bilir qəstən qoyuram. Bananı götürür, ağızına aparır. Ay, rəvan qabıqlıdır, olmaz. Ay, rəvan qabıqlıdır, olmaz. Olmaz sənə qurban olun. Əlinə elə bir çeyni veririk, nə verir? O əlinə ağzına aparır. Sənə qurban olun. Belə. Gidək nəm-nəmlər pişirək. Bir də bu gün eləcə nəm-nəmlərimizi çəkək. Videomuz uzun, çox uzun olur. Rəvanı xalalar istəyirlər ki, deyirlər ki, Rəvanı hər vlogda çəkin. Az da olsa çəkin. Mən də deyirəm ki, Rəvan tənbəldir. Mahni oxumur, şiir danışmır, rəqs eləmir. Mən nə çəkim Rəvanla? Heç kalaskasında oturmaq istəmir. Tənbəldir Rəvan. Hə, Rəvan? Tənbəldir Rəvan. Çox tənbəldir Rəvan. Eh, Rəvanı bacardığını kim bacarar? Rəvanı dözdüyü ağrılara kim dözə bilər? Heç kim. Heç kim. Hə, Rəvan? Heç kim dözə bilməz. Heç demir də harası uf olduğunu. Özü çəkir ağrısını. Hə, Rəvan? Ağrıların mamanın ürəyinə gəlsin. Sənin narahat eləyən nə varsa mənə gəlsin. Gözümün ışığı, ürəyim. Məni kimdir tənbəl olar, mama? Hə? Heç mən tənbəl oxşuyuram, mama. Hamvız ayaqusta smirni saxlayıram. Hamvız mənim sözümdən durub oturursuz. Bir dənə səsim çıxan kim hamı ayağa qalxır. Rəvan müəllim komanda verdi. Görək, Rəvan müəllim nə deyir, nə istəyir? Ay, Rəvan müəllimə qurban olum mən. Ay, Rəvan müəllimə qurban olum mən. Maçilə hamıya, maçilə.
Çok sağ ol. Biz de sen öptük hamımız. Çok sağ ol. Çok sağ ol. Kurban olun. Ha, böyle hanımla böyle kartof var idi. Anargil gelende Şemsiye verdim ki kartofu soğusun, toyuqla kızardaq. O da daraf planlar değişti. Böyle kebap kim elədi, iki dən toyuq aldı belə. Kebap etdi setkan arasında. Ona göre bu kartofu koymuştum soyducuya. Ha, indi belə çıxartdım, yudum, yine suyun içinde koymuştum. İndi belə doğradım uşaqlar. Airfryer'in içinde kızarma kartofu sevirlər. Onu tez-tez edirəm ama belə çekiliş için çekmirəm hanımlar. İndi bunu yenə qızardım. Uşaqlar yesinlər. Bunu mən Airfryer'daki kartof kızartmasını ümumiyyətlə belə axşamlar etmirəm. Onda deyim ki, hanımlar soruşurdular. Düzdür, yorumda cavab vermişdim. Airfryer'da yemek necə pişir? Hoşunuz gəlir mi? Yaxşıdır mı? Belə deyim de hanımlar, əslində bir dənə Cəsurla Nuray daha çox belə bəyənirlər, sevirlər. Rauf belə xoşlamadı da. Düzdür, olsa yemək bir məcburiyyətdən bəlkə də yiyər, amma belə yəni xoş deyil. Elə deyir ki, sevinçdən Allah onda pişirməklə. Onda deyir, pişirməklə Rafın xoşu gəlmədi. Yəni deməyim odur ki, zövqlər müxtəlifdir. Amma uşaqlar çox xoşlayırlar, çox bəyəndilər, bəyənirlər. Ona görə də belə axşam yeməyi üçün, hamı üçün etmirəm. Belə günortalar uşaqlar üçün daha çox kartof qızardıram. Və belə toyuq olsa, bir-iki dikə də uşaqlara görə toyuq da içinə əlavə edirəm. Belə qızardıram, günorta yeyirlər. Bu da elə Cəsurla Nuray daha çox. Rəvan da elə də xoşlanmır da elə bir ki nəsə. Amma tavada qızarma kartofu rafda xoşdur, rəvan da xoşdur. Nə deyim, zövqlər müxtəlifdir belə. Mənim üçün bax şey fərqi yoxdur. Olsa biraz yeyirəm, amma uşaqlar xoşdur, raf yox. Belə. İndi buna biraz duz, biraz da istiyor əlavə edəcəm, so. Bir də Airfryer-in içinə yerləşdirəndən sonra üzərinə biraz dur yağ əlavə edib qoyuram belə qızarır. Uşaqlar çox xoşdurlar. Uşaqlar da ümumiyyətlə nəyə xoşdurlar? Adətən nə ziyanlıdır onu xoşdurlar, quru qızarmanı belə. Hə, belə xanımlar. Bunu edim yesinlər, sonra axşama yeməyimi hazırlayım. Sesivə Quban oğlum Ayrıva, nədir? Biraz da istiyordu. Bəsdir bu kadar. Onları karıştırın. Getirin aparatı koyun içine yerleştirin. Pişsin. Böyle bakanda asandır. Uşaqlar da hoş duyurlar. Çox vaxt Nuray özü getirir soyur ki mən necət olmasın. Mama xayiş edirəm qoy da bu pişsin ne olar. Özü soyur doğruyur. Nuray sayağı doğradım. Oxşatmaq istedim. Nuray böyle dilimleyir kartofu, sonra uzun sofra belə doğruyur. Onu kim eləməyə çalışdım özüm. Belə. Belə gətirim aparatın içinə yerləşdirim. Can mama səsi və qurban. Nəsə tomat falan əlavə edəndə belə onda tez qızarır da. Qıpqırmızı belə yanır. Ona görə heç nə əlavə etmirəm. Elə belə sadə edirəm həmişə. Üzeri qızarır, yanır, içi pişməmiş qalır. Ona görə heç nə əlavə etmirəm ki, öz xodundan yavaş-yavaş özü qızarsın və içi də pişsin. Belə xanımla yerləşdirdim. Biraz da dur yağ əlavə edeyim. Doktarda. Bu elə pişir ki, yağı elə dibində qalır. Belə bu Airfryer belə iki dənəlidir xanımlar. Baxın, bu hissəsi də çıxır. Baxın, belə set qalır. Yəni, yağı nəyə var dibində qalır. Çox elə yağlı olmur. Şu, belə, indi qoyuram içində. Və burada dərəcəsini də seçək. Burada dəqiqəsini seçək. Burada qoydum 30 dəqiqəyə. Belə. Daha olsun. Dur. 160'a koyayım, yavaş yavaş pişsin. 160'a koyayım böyle.
Belə bir şey. Buradan da nəzər etdirəm. Görəm biraz qızaranda açıxardıram, biraz qarışdırıram altın üstünə. Çünki bu erfrizlər elədir. Altı pişirmir xanımlar. Ancaq üst hissəsi pişirir. Yəni deyim biləsiz. Altı pişirmir. İstilik yalnız üst hissəsindən vurur. Ona görə üzəri qızarır. Altını üstünə çevirmək lazım olur da bəzən. Belə bu pişsin. Mən də bunları yığışdırım. Burada paltarlarım var. Sərinləsi gedim onları sərim. Belə. Artıq kartoşkamız hazırdır xanımlar. Baxın bir dəfə qarışdırdım. Amma dərəcəsini artırdım. 180 etdim. Uşu qurtarır. Baxın, uşu yarım saatı hazır oldu. Mən də paltarı sərdim. Həyəti belə biraz süpürdüm. Ora həyətə əl gəzdirdim. Bir dənə də belə banka turşum qalmışdı xiyardan. 3 bank etmişdim bunları. Bunu da açım. Uşaqlar yesinlər. Burada kompot da var. Anargil gələndə gətirdiklərimizdən də qalıbdır. Belə bunu da açım. Gün orta yeməyini yesinlər. Azdır. Elə Nurayna rəvan üçündür. Cəsur üçün. Rəvan da bunu yiyəsi deyil. Quru olur. Rəvan xoşlamır. Biraz kənarlar quru kimi olur. Xoşu gəlmir. Belə. Rəvana da bozartma var. Bozartma verərəm. Belə çıxardıq. Belə baxın. Rəngi də belə. Görsünüz pişəndə azalır. Bunu da Nurayla Cəsura bölüm yesinlər. Belə. Mən bu aparatı ilə baxım bunun üçün almışdım. Kartof belə qızarmasını Türk kanallarında görürdüm. Xoşum gəlirdi. Dedim evlə olsun. Bilən ki, uşaqlar da belə xoşlayır. Hə, Cəsur? Yes deyir. Hə, indi bunu qoyum yiyin. Ala bu bankanı açmama sənə qurban. Aç bunu. Xanımlar, axşam yemək üçün də belə lobya supu hazırlarım, amma belə çəkmədim də ətraflı. Bir neçə dəfə də çəkmişəm. Hər kəs öz bildiyi kimi də hazırlayır. Mən də bildiyimiz kimi hazırlayıram. Bu da lobyadır, kartuşkadır, belə qaynayır. Artıq demək olar ki, hazırdır. İndi maşında paltar var, onları çıxardım. Sonra başqa paltar var, onları əlavə edim yuyulmağa. Sonra bu kartuşkaları çıxardım. Əzim, kartuşkaları əzəcəm xanımlar. Bir də lobyam çox oydu da, çox lobyadır. Baxın, lobyası çoxdur. Belə etdim ki, bugün axşam da yesin, sabaha da qalsın, yəni söhdücü də qalsın. Hə, lobyanın yarısını belə əzəcəm, belə kartuşkanı belə lobyalı götürəcəm də, belə. Duzunu da bura əlavə etmişəm. Bir dəstə keşniş, şüyüt doğramışam. Alaca dəstələridir xanımlar, bu da da. Yaxşı soğanıdır. Belə. Yaxşı soğan etdim. Kərəyağında tomat əlavə etdim. Qırmızı istiyot. Biraz da sarı kök əlavə etdim. Belə. Buralarda bütün hər yer yağ oldu. Qızartdım. Axşam usta siləcəm qasplitəsini. Belə. Hələ ki bunu pişirim, hazırlayım. Sonra silərəm. Belə əzizlərim. Daha bunu bir də hazır halını inşallah çəkərəm. Göyərtisini əlavə edəndə. Bugünkü axşam yeməyimiz də belə olsun. Bu sulu yemək olsun. Uşaqlar suplardan ən çox mərci supunu xoşlayırlar. Bir də bu lobya supunu xanımlar. Bir də kiftə etsəm, hə, kiftəni də biraz yeyirlər. O da çox sulu belə etmirəm. Onu da xoşlayırlar. Artıq yeməyimiz də hazır oldu xanımlar. Göyərtilərini də əlavə etdim. Ocağı da söndürüm. Baxın, bu da belə bizim lobya supumuz. İçində bir dənə kartoşka da qalıb. Eybi yox da. Baxın, belə qəşək qatı supumuz alındı. Göz haqqınızı halal edin. Bu çox gözəl yeməkdir xanımlar. Çox doyumlu olur. Çünki lobya ət qədər belə doyumlu bitkidir. Lobyanın toxumları həm doyumludur, həm də biraz yüksək təzyiq olanlar üçün biraz ziyandır. Az yemək lazımdır. Təzyiqi qaldırandır. Arterial təzyiqi. Belə. Yeməyimiz hazır. Belə bir pay çəkdim rəvan üçün xanımla. Qoy soyusun rəvanı ki, rəvanı yedizdirim. Başqa adamlar da kim nə vaxt açsa deyir. Ümumiyyətlə, atalarını gözləyirlər. Uşaqlar axşam Rafiq gələndə yeyirlər. Amma rəvanı biraz tez yedizdirirəm. Çünki axşam da meyvəsi olur, yoğurtu olur, elə bir şeylər yedizdirirəm axşam. Belə, göz haqqınızı halal edin əzizlərim. Bu da rəvaşqanın payı.